onlardan bize cevap gelibdi. Hala biz sizi işine təmin edə bilmərik. İcra başçısından biz yani cevap ala bilmədik. Prezident ne zaman sərəncam verərsə dedi, sizi o zaman biz işlə təmin edəcəyin. Telefon nömrəm. Mingəçevir şəhər sakini Musayevə Reyhanə, özü və 2-ci Qarabağ müharibəsi iştirakçısı oğlunun dəfələrlə şəhər icra hakimiyyətinə, eləcə də digər qurumlara iş üçün müraciət etdiklərini, lakin işlə təmin olunmaq üçün onlardan rüşvət istənildiyini bildirib. Qeyd edək ki, səslənən iddialar Kanal 13-ün mövqeyini əks etdirmir və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam əziz izləyici, Kanal 13 izləyicilərə salam əziz dostlar. Biz bu günləri Mingəçevir şəhərində Musayevə Reyhanə xanımın qonağıyıq. Xanımın şikayəti işsizlikdən bağlıdır. Vəziyyətinin acınacaqlı durumda olduğunu bildirir. Dəfələrlə bildirir ki, Mingəçevir şəhər icra hakimiyyətinə müraciət eləsək də, bugünkü gündə rüşvət verən, pul verən şəxslər işdən təmin olunub. Əfsuslar olsun ki, Reyhanə xanım və onun övladı 2-ci Qarabağ döyüşlərində iştirak etmiş övladı işsizdir. Bugünkü gündə də harada rəsmi qaydada müraciət etsələr də şikayətləri əsassız qalır. Buyuraq şikayətini şikayətçinin öz dilindən eşidək. Mən Musayevə Reyhanə Şaban qızım. Mingəçevir şəhərində yaşayıram. Hal-hazırda mən işsizəm. Mən iş tələb etmişəm. İcra başçısının qəbuluna getmişəm. Məni qapıdan içəri buraxmayıblar. Orada məni yönləndiriblər məşğulluq idarəsinə ki, sizi orada işlə təmin edəcəklər. Orada getmişəm, neçə dəfələrlə getmişəm. Gedin sonra gələrsiniz, gedin sonra gələrsiniz. Məndən də rüşvət istədilər. Mənim də ona gücüm çatmadı. Yəni, mən işsiz adamam. Mən o rüşvəti sizə necə verə bilərəm? Hal-hazırda da işsizəm. Oğlum da işsizdir. Döyüşçü olubdu 2-ci müharibədə. Vətən müharibəsində onu da iş tələb eləmişik, ona da iş vermirlər. Əlavə olaraq xanım, ümumiyyətcə ailə üzvləriniz neçə nəfərdən ibarətdir? 4 nəfərdən ibarətdik. Hal-hazırda yataqxanada yaşayırıq, bir otağın içində yaşayırıq. Rüşvəti sizdən kim tələb elədi Mingəçevir şəhər icra hakimiyyətindən? Məşğulluq idarəsindən. Məşğulluq idarəsində, yəni deyirsiniz, rüşvəti məşğulluq idarəsində istədilər. Nə qədər tələb elədilər ki, işə girməkdən ötürü sizdən, daimi işdən təmin olunmağınıza? Məbləği deyə bilmərəm, amma istədilər. İstədilər. Çox sağ olun, əziz Kanal 13 izləyiciləri. Əlavə olaraq, xanım, üzr istəyirəm. İndiyə kimi, hansısa bir rəsmi qaydada, əlavə olaraq, hansısa bir rəsmi dövlət qurumuna şikayətinizdən bağlı probleminizi bildirmişsiniz, işsizliyinizdən bağlı? Bildirmişəm, icra hakimiyyətinə məktub göndərmişik, onlardan bizə cavab gəlibdir, hələ biz sizi işlə təmin edə bilmərik. İcra başçısından biz yani cavab ala bilmədik. Prezident nə zaman sərəncam verərsə dedi, sizi o zaman biz işlə təmin edəcəyin. Telefon nömrəmi aldılar, amma hələ də bir zəng yoxdur, mən də işsiz evdə oturmuşam. Oğlumda. Efir vasitəsilə kimlərə şikayətini çatdırmaq istəyərsən bugünkü gündə, yəni işsiz olmağınla? Devlet başçımıza çatdırmaq istəyirəm. Mənim onlardan başqa sözümə baxan yoxdur, yəni şikayətimizə baxan yoxdur. Ancaq köməyi ondan istəyirəm. Çox sağ olun, əziz Kanal 13 izləyiciləri. Biz də öz adımızdan, çəkiliş adından, ölkə başçısından, Dövlət Təhlükəsizlik Xidmətindən, Azərbaycan Respublikası Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarından, Azərbaycan Respublikası Baş Prokuroru Kamran Əliyev cənablarından xahiş edirik ki, bugünlərim Reyhanə xanım görsənir ki, övladı da 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib, Mingəçevir şəhərinin icra hakimiyyətinə rəsmi qayda müraciət eləsə də, bugünkü gündə xanımdan rüşvət tələb ediblər işə girməkdən ötürü. Bugünkü gündə vəziyyəti çox acınacaqlı durumdadır. Çox sağ olun, əziz izləyicilər. Minnətdar olduğumuzu bildiririk öncə.